Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Fural.com saytının baş redaktoru Əvəz Zeynalıdır. Əvəz bəy ilə ölkə gündəmini müzakirə edəcək. Əvəz bəy, xoş gəlmişsiniz. Sağ olun, xoşunuza gəlmişik. Bu arada, hörmətli tamaşaçılar, xatırladım ki, verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Əvəz bəy, artıq neçə gündür ki, ölkə gündəmini zəbt edən bir məsələ var. Bu da Rövnəq Abdullayevin oğlunun saat məsələsidir. Sizin buna münasibətinizi bilmək istərdim. Nəyə görə ölkənin bununla bağlı olan qurumları, aidiyyatı qurumlar buna bir reaksiya vermirlər? Deməli, mən əvvəlcə sizə və tamaşaçılarınızı salamlayıram və sizin abunə edəm, maşallah, çox yaxşıdır. Yəni, həsəd aparılacaq dərəcədə 335 min abunəniz var. İnşallah mən çox istəyərəm ki, sizin abunəniz 1 milyon olsun. Doğrudandır. Çox sağ olun. Yaxın hədəf bu olsun. İndi sonra da azad bir medianın olduğu ölkədə daha çox olacaq. Rövnəq Abdullayevin oğlunun məsələsinə gəlincə, əslində bu məsələ birinci hadisə deyil ki. Bizim bu tip məmurların və məmur övladlarının, məmur ailələrinin Avropada və dünyanın bir çox ölkələrində hansısa oyunlardan çıxdıqlarını Azərbaycan xalqı bilir. Yəni, biz o şeyləri yaxşı xatırlayırıq. Bu məsələ, biz Londonun mərkəzində 10 milyonlarla dəyəri olan villalar, alan məmur paraları tanıyırıq. Biz Dubayda Birləşmiş Ərəb ölkələrində 10 milyonlarla dollar dəyəri olan villalar alan məmur balaları tanıyırıq. Hətta onlar bəzən az yaşlı hallarında belə ona sahib olublar. Biz deyək ki, Şotlandiyada və Sakit Okean, Atlantik Okeanı sahillərində böyük qəsrlər, hətta adalar alan məmurlar tanıyırıq. Bunu zaman-zaman Azərbaycan xalqı şahid olub. Yaxın zamanlarda biz elə Londonda bir gecə səhərə qədər 500 ilin çaxırını, 500 min funt sterlingə içən bir şüşəsini məmur balaları tanıyırıq. Sonra canım sizə desin, biz bu yaxın günlərdə, keçmiş günlərdə onu şahid olduq. Bir gündə London küçələrində, Londonun elit dükanlarında, mağazalarında milyonlarla funt sterlingə bazarlıq edən məmur ailələri tanıyırıq. Yəni, bu Azərbaycan xalqı bu məsələlərə həm o qədər alışmışdı ki, məsələ, biz birdən işləyirik ki, offshore-a 48 milyard dollar çıxdı, sonra biz birdən işləyirik ki, 3 milyard dolları Amerikada lobbiçilər adından yedilər, biz birdən işləyirik ki, Müdafiə Nazirliyinin tenderlərindən qaçırılan milyardlarla dollar xaricə çıxıb. Yəni, Azərbaycan xalqı bu xəbərlərə həm alışıb, amma eyni zamanda da buna böyük təpki var. Ona görə Rövnəq Abdullayevin oğlunun məsələsi bu qədər qabarıq, bu qədər, deyək ki, bariz şəkildə üzə çıxır. İndi təsəvvür eləyin, bu bizim bildiklərimizdir. Bizim o dediyim kimi bilmədiklərimiz, bizim ümumiyyətlə nə oyunlardan çıxan məmurlar, məmur balaları, məmur ailələri ki, onların nə qədər böyük pulları var. Onların hamısı xarici ölkələrdədir. Bizim bunlardan xəbərimiz yoxdur. Və o bizim pulumuzdur. Əslində, Azərbaycan xalqının puludur. Rövnəq Abdullayevin oğlu məsələsi gerçək bir skandaldır. Gerçək bir dəhşətdir. Yəni, bu hadisələrin bilinəndən sonra da Rövnəq Abdullayevin yerində qalması, yerində saxlanılması, siz dediyiniz kimi heç bir soru-sualın başlanılmaması. Əslində, bu xəbərlər mətbuata çıxdığı andan etibarən hüquq mühafizə orqanları avtomatik cinayət işi başlamalıdır. Cinayət prosessual məcəlləsinin 206-cı maddəsi bunu konkret ortaya qoyur. Ortada cinayət faktı, küllü miqdarda pullardan söhbət gedir və bu Azərbaycan xalqının puludur, bu Azərbaycan dövlətini birbaşa, dövlətin büdcəsini birbaşa əlaqələndirən puldur və bu elə bir adamın oğlunun puludur ki, biz neftdən gələn deyək ki, pullara, neftdən gələn deyək ki, sərvətlərə son dərəcə şəffaf yanaşılması gərəkdirən bir adamdır bu, Rövnəq Abdullayev. O baxımdan mənə də çox qəribədir, mənə də çox təəccüblüdür. Həm də təəccüblü deyil, çünki dedim bayaqları, biz nə adamlar gördük, nə insanlar gördük.
bu adamların, balalarının hansı tərbiyyə sahib olduğunu gördük. Bilirsiniz, nə deməkdir bu? Bu deməkdir ki, bu Rəşad Abdullayev deyilən adam tərbiyyə görmüyor. Bu, evdə ailə tərbiyyəsi görmüyor. Çünki dünyanı idarə edən şirkətlərin rəhbərlərinin qol saatları 100 dollardır, 150 dollardır. Siz saat taxmırsınız. Mən bax, baxıram burada sizin işçilərin, heç birinin qolunda saat yoxdur. Mənim də qolunda saat yoxdur. Nə ehtiyac var ki buna? İstidir, hava belə, elə, bunun nə ehtiyac var? Telefon var, WhatsApp var, Facebook var, iletişim vasitələri var, dünyanın hər bir tərəfindən pulsuz danışma imkanı var, görüntülü danışma imkanı. Bu nə görməmişlikdir, bu nə tərbiyəsizlikdir ki, bu adam evdə hansı tərbiyəni alıb, hansı məktəbdə oxuyub, bunun ətrafı necə olub, bunun mühiti necə olub, bu aç göz, bu görməmiş adamlar Azərbaycanı idarə edən bu zümrə nə qədər qudurasan ki, 1 milyon 200 min funt sterling dəyərində olan, 2,4 milyon Azərbaycan manatı dəyərində olan bir saatla sən İspaniyanın çimərliklərində gəzəsən. Onu döyən adam onu tanıdığı adamdır. Biləcəksiniz, görəcəksiniz, bunun altından çıxacaq. Onu bilən adam, o saatı uğurlayan adama, özü də o saatı uğurlayan adama da o saat halaldır. Çünki onlar biliblər ki, Rövnəqin oğludur. Onlar biliblər ki, bunun qolunda bu saat var. Onlar biliblər ki, bu cəsarətsizdir, qorxaqdır. Ağıllı adam olub, onun qulağının dibinə şapalağı qoyub, oradan da onun əlindən alıb. İndi də bilirlər ki, indi Rövnə Qabdurlayı bilmir o oğlundan imtina eləsin, bilmir o puldan imtina eləsin. Zatən o saat da getdi, pul da getdi. İndi bu işin içindən çıxmaq istəyirlər əslində. Bu, Azərbaycan məmuriyyətinin həm də ailələrində, həm də balalarına verdiyi tərbiyəni üzə çıxardır. Baxın, biz elə bir millətin övladlarıyıq ki, biz Hacı Zeynalabdin Tağıyevin, biz əsrin əvvəllərində böyük pullar qazanıb və bu pulları Azərbaycan gəncliyinin, Azərbaycanın gələcəyi yolunda qurban eləyən bir nəslin övladlarıyıq. O zaman verilən tərbiyyə baxın. O zaman Azərbaycanın həmin zənginləri intellektual bir nəsil yetişdirdilər. Hacı Zeynalabdin Tağıyev Nəriman Nərmanovu doxuddu, Əli bəy Hüseynzadəni doxuddu, Əlmərdan bəy Topçubaşova da pul verdi, qəzetləri də açdı, baş redaktorları da pul verdi, yazıçılara da pul verdi. Belə bir nəsil yetişdirdilər bizim atalarımız, babalarımız. Məktəblər açdı. Məktəblər açdılar, qız məktəbləri açdılar, oğlan məktəbləri açdılar, inteligent yetişdirdilər. Bəli. Böyük bir inteligent nəsil yetişdirdilər. Əslində 30-cu illərdə, 1937-ci illərin o repressiyalarında kəsilən nəsil həmin yetişdirilər o intellektual nəsil idi. İndi biz elə bir mühitlə gəlib qarşıya-qarşıya almışıq ki, baxın, 2,4 milyon pul onlarla yüzlərlə şəhid ailəsinin illik maaşıdır. 2,4 milyon pula məktəb tikmək olar, xəstəxana tikmək olar, əlsiz, ayaqsız onlarla və yüzlərlə adamlara kömək etmək olar. Mən sizə bir iki dənə fakt deyim. Azərbaycan kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun illik büdcəsi 2 milyondur. Təsəvvür edirsinizmi? Deməli, İlham Əliyevin sərəncamına, KİVDF-yə, Azərbaycan mediasına bütün küllən ayrılan pulun illik büdcəsi 2 milyondur. 4-ünü demirəm, o 2,4 milyonu demirəm, o 400 minini demirəm. 2 milyon toplu şəkildə Azərbaycan mətbuatına ayrılır. Bu tərbiyəsizlər o 2 milyonluq, o 2 milyon yarımlıq saatları gündəlik sadəcə sıradan bir şeymiş kimi qəbul edirlər. Və bunlar o qədər qorxaq olurlar. Bunların hamısı belədir. Bunlar qorxaq, pısırıq, cəsarətsiz. İndi nə suadını tələb edə bilməyəcək. Bunların get, başına qapbaz vur, maşınların əlindən al, evlərindən al. Doğrudan delədir. O Avropanın küçələrində bunların hamısının axırda aqibəti olacaq. Böyük bir skandaldır. Azərbaycan Respublikasının prezidentinin yerini mən olsaydım, Allah eləməsin. İndi Rövnə Qabdullayev yox idi, sokarda bütün başlı başına bir hesabat məruzəsini, hesabat komissiyalarının işləyirdi indi orada. Bu belə ola bilməz axı. Ən azından bu adamların özlərinin mədəniyyəti olmalıdır. Gəl, bunlar dövlət tərbiyəsi görüblərsə, dövlət mədəniyyəti görüblərsə, bunlar özləri istefa verməlidirlər. Mən sizə bir qısa bir misalla bu fikrimi yekunlaşdırım. Deməli, İsveçrədəydi deyəsən, Mədəniyyət Naziri istefa vermişdi. Bilirsiniz, niyə istefa vermişdi? Hər gün metro ilə gedirdi evə, bir gün taksi ilə gedib. Bu da bir media bunu bilib, media bunu yazıb ki, bu Mədəniyyət Naziri hər gün
metro ilə gedib, niyə bugün taksi ilə gedib? O söz bu nazirin istifasına səbəb olmuşdur. Nazir istifa vermişdi. Adamlarda mədəniyyət o həddədir. İndi bizdə 2,4 milyon kimi çox böyük, Azərbaycan üçün çox, elə dünya üçün də, çox nəhəng pul bu məsələlər baş verir. Bunlar nəinki onu, o pulun axtarıb tapılmasını, o adamın cəzalandırılmasını istəyirlər. Bunlar hətta gündəmi dəyişməyə cəhd edirlər ki, amma bircə bu saat məsələsi ortaya qalmasın. Mırt mövzusuna çevrilib, lağlağı mövzusuna çevrilib, biri Rövnə Qabdullayevin oğlunu oğulluğa götürmək istəyir, biri nə bilim, deyir ki, o mənim oğlumdur, biri deyir ki, falan. Bu nə rəzalətdir, bu nə biabırçılıqdır, bu adamlar bu krizodan necə biədəb şəkildə yapışıblar. Məncə biz bu məsələlərin hamısını hüquq mühafizə orqanları çox ciddi şəkildə araşdırmalıdır və ondan əvvəl də İlham Əliyev bir neçə dəfə deyib ki, Harın və Qudurğan məmur övladları bilsinlər ki, onların atalarını mən ora təyin edirəm. İndi İlham Əliyev buyursun, həmin bu Harın və Qudurğan məmur övladının atasını cəzalandırsın. Maralısı odur ki, ondan daha öncə adı hallanan Salih Məmmədov heç olmasa bununla bağlı bir açıqlama verdi. Amma nə Sokar, nə Rövnə Qabdullayev bununla bağlı heç barədə danışmaq da istəyir. Mən sizə deyim ki, o Salih Məmmədovun müsbət hadisəsi deyil ki, o əslində Salih Məmmədov o təksibi verdi və ola bilər ki, informasiyanda mətbuatı ötürdü ki, ay kişilər, məndən əl çəkin, bu rövnəqdir. Əslində informasiyanın ola bilər ki, ötürülməsini Salih Məmmədov elədi. Və mən sizə əmin edirəm. Salih Məmmədovun oğlu Sərxandır, nədir? O, Rövnəqin oğlundan da harındır. O, Rövnəqin oğlundan da çox pul, bu sahələrdə mənasız pul xərcləyir. Və o adam, əgər həqiqətən onun oğlu olsaydı, o bir dənə açıqlama verməyəcək. Çünki bunların hamısının xisləti budur. Bu adam Mikail Müşfiqin heykəlini yerlə bir edir, açıqlama verdi mi? Bu adam Azərbaycanda bütün bu yolların altını üstünə çevirir, milyonlarla pul oradan belə gəlir, buradan belə gəlir. Bu adam nəyəsə açıqlama verirmi? O, ona görə açıqlama vermədi. O, sadəcə hədəfdən bildi ki, özü deyil. İnformasiyanı çox ağıllı bir şəkildə ola bilər ki, media ötürdü ki, məndən əl çəkin. Və salam, çünki Azərbaycan məmuriyyətində, Azərbaycanların Azərbaycanda məmur korpusunda hamısı bir-birinin 80%-i, 90%-i bir-birinin qarındaşıdır. Ekizdirlər bunlar. Bunlar, baxın, hamısının sifəti bir-birinə oxşuyur. Hamısı acgözdür bunların. Bunların hamısı harındır. Bunların hamısı Azərbaycan xalqına yuxarıdan aşağı baxandır. Bunlar Azərbaycan xalqının pullarını dağıdan da elə bil ki, bunlar nəfəs alırlar. Bunlar Azərbaycan xalqının qanunla qidalanan bir zümrədir. Bunun yaxşısı yoxdur ki, içində. Bir-iki dənə yaxşı ola bilər, onu da maşallah. Azərbaycanda dövlət sistemi elə işləyir ki, o yaxşıların başını və kəlləsini anında bədənindən ayırır. Əvəz bəy, bu günlərdə Əli Kərimli xeyriyyə marafonunda saxlanıldı və daha sonra azad buraxıldı. Həqiqətən bu məsələyə, bu onun həbsinə səbəb onun sosial şəbəkədə çıxışı idi, yoxsa bu yeni gələn nazirin belə deyə gözdağı idi? Siz necə düşünürsünüz? Valla bu Əli Kərimli və İsa Qəmbər məsələsi bu müsavatda baş verən hadisələrə müəyyən dərəcədə mediada da, sosial mediada da biraz fərqli yanaşmalar var. Bəzən hətta deyənlər var ki, bu saat qalını pərdələmək üçündür. Valla mən ki, bu dövləti belə görürəm. Mən ki, bu dövləti idarə edən adamların bu qədər dayaz və biveç bir təfəkkürə malik olduğunu görürəm, o da ola bilər. Yəni, o da olar ki, o məntiqlə bunlar elə bir... Çünki indi dövlət idarə olunmur ki, indi dövlətin hər yerində oturan o generallar, nə bilim, polkovniklər, indi bir sistem içində deyirlər ki, hər kəs özünü göstərmə yarışına çıxır. Adam bugün nazir təyin olunur. Sabah 20 il bundan əvvəl cəhbə bölgəsində vuruşduğu, döyüşdüyü kaseti yayıb. Bu bilirsiniz nə boyda skandaldır? Bu bilirsiniz nə deməkdir Azərbaycan üçün? Heydər Əliyevin vaxtında bu adam dərhal həbs vəzifədən azad olunmalı idi. Nazirlər vəzifəyə təyin olunandan sonra özünü gözə soxmaq üçün onun hansısa illərdə vətən uğrunda döyüşdüyünü minnət kimi bu xalqa yedirtməməlidir. Əli Kərimli məsələsi də belə. Müəyyən fikirlər var, onlar ayrı. Amma mən sizə bir söz deyim. Mən çox şübhələnirəm ki, ondan bir həftə əvvəl biz bir marafon keçirdik, Elçi bəy marafonu, kitab. Mən bizim partiya sədrlərindən birindən danışırdım.
dedim ki, bəy, siz də marafonda iştirak edin. Mənə dedi ki, vay da, Əvəz bəy, bu istilə dedi, nə marafonu, biz hara qaçacaq? Bu elə bildi ki, marafon qaçmaq deməkdir. Bizim müxalifətdə də belələri var. Deməli, bu generallar elə bilib ki, Əl-Kərimli marafona ora yürüş deyirlər, tez-tez yürüşlər. Bunlar marafonla o yürüşü qarışdırıblar. Bu tupoylar elə biliblər ki, Əl-Kərimli marafon təşkil edir və qaçacaqlar bunlar hamısı. Ona görə ora 150-200 dənə adam polis töküblər. Yəni, bu da bir mümkün versiyadır. Yoxsa siyasi məhbuslar və yaxud ki, cərimələnmiş adamların pullarının yığılması üçün xeyriyyə aksiyasından normal. Nə ola bilər ki? Nə ola bilər ki? Və Əl-Kərimli orada şəkli çəkdirir, onu bu qədər acıyataş niyə yarana bilər ki? Tom nə deyirdi? O qarpız gətirəndə o vaxtı bomba pürünüyorsa, nə bilim, o bir, bizim o maraqlı bir hekayələr var. Kim ozad da bomba rabatayı, nə bilim nə. Deməli, o vaxt o qarpızı bomba ilə qarışdıranların nəvələri indi Azərbaycanı idarə edirlər. Bunlar da oradan da marafon deyib, ay da orada qaçışa çıxacaqlar. 200 dənə polisi töküb gətiriblər, dişindən dırnağına qədər silahlanmış, dəbilqələrdən ibarət, mənə bilim, su vuran filan. Gerçəkdən qarışdırıblar. Bunun bir dənəsi nağıl işləməyib ki, marafon bəlkə başqa bir marafondur. Bəlkə də oradan da elə bu xeyriyyə cəmiyyətinin və yaxud da xeyriyyə işləridir. Və Əl-Kərimlinin gəlib orada yarım saat saxlanması nə apardı ki, Əl-Kərimlidən? Əl-Kərimlinin yarım saat saxladılar, onun lehinədir. Əl-Kərimlinin elə bir imiş yalandı ki, bunlar ümumiyyətlə Əl-Kərimlini həbs edə bilmirlər. Bunlar nə iş görürlər, bunlar nə işdən çıxırlar və İsa Qəmbəri qərargahdan çıxartmaq, müsabahatın qərargahını boşaltmaq, bu süni acıyataşı elə və nəticədə müxalifətə işləsin. Bu nə idarə etmədi ki? Bu hansı anlamda idarə etmədi? Mən onu bilmirəm. Məncə bunun hesabını da yenə bu prezident soruşmalıdır. Təzə təyin eləməyib Vilayət Eyvazovu. Bu qərarı kim verib? Bu 150 polis ora kim töküb? Bir dənə qədər rayon polis dairəsinin rəisi tökənməz orada. Nazirin mavinləri də tökə bilməz. Deməli, bu nazirlik işdir. Deməli, bunlar öz fəaliyyət ediblər. Deməli, bunlar güc göstərmək istəyiblər. Ən əsası odur ki, bizim bir hörmətli bir millət vəkili var idi. Molotov kokteylinə Molotov kotleti dedi. Siyavuşun orucu. O dil sürçməsi deyildi. O elə bilirdi ki, o kotletlə kokteyli qarışdı. Oradan da qarışdıran adamdır. Yəni, bunlar kotletlə kokteylin fərqini bilməyən adamlardır. Bunlar marafon deyiblər. Mətbuatda yazılıb ki, marafon təşkil olunub və Əl-Kərimli marafona gedir. Bunlar deyiblər ki, ayda orada qaçış olacaq. Mədət Quliyev filan qaçırdı əvvəllərdə. Ona görə də bir ciddi bir fiyaskodur bu məsələ. Yəni, dövlətin adına ayıbdır, hökumətin adına ayıbdır, Avropada bizə gülürlər, gerçəkdən. Yəni, sən bunun özünün idarə etmə anlayışına ziddir bu məsələ. Sən müxalifəti vurursan, bu addımlarla da onlara xidmət edirsən. Sən nə istəyirsən, nə eləmək istəyirsən, sən bu ölkəni hansı təfəkkürlə idarə edirsən, sən öz məmuruna hakim deyilsən, məmurunun balasına hakim deyilsən, məmurunun arvadına hakim deyilsən, məmurunun ailə üzvlərinə hakim deyilsən, əksəriyyəti yoxdur bu ölkədə. Bu millətin paralarını bu dərəcədə eləmək səni incitmirmi, səni narahat eləmirmi? Yəni, bunun hamısı mən sizə deyim, ha, dama bu millətin səbrinə, bu millətin taleyinə dama yığışır. Yəni, bunun o dərəcədə sərt, o dərəcədə ağır cavabı ola bilər ki, bu xalq onu verib. Bu xalq tankların, topların üzərinə yeriyən, bu xalq el sinəsini tanka diriyən bir oğulların xalqı da. Dünən sevgililər günüydü. Bəli. İlham Allahverdiyev. Niyə öldü? İlham Allahverdiyev düz tankın üstünə getmişdi və onu tank vurmuşdu. İlham tankla ölmüşdü, tank cümləsində. Yəni, bu millətin belə oğlanları var, belə övladları var. Siz bu millətin insanlarını bu dərəcədə sınıq salxaq eləmək, 5 manata möhtac eləmək, şəhid ailəsinin 11 min manat pulunu vermirsiniz. Şəhid ailəsinin qaçqınların, köçkünlərin işıq puluna, su puluna, qaz puluna göz tikirsiniz. Amma sizin bir yetimçə balanız, bir yetimçə tərbiyəsiz balanız 2 milyon 400 minlik saatla heç bir qollarında saatlarını da saxlaya bilmək. Bunu nə dövlət saxlayacaq? Əvəz bəy, ölkə başçısı təyinatlar verdi, sərəncam imzaladı. Siz də qeyd etdiniz onunla bağlı. Belə deyim, yəni bizdə bu dərəcədə kadr çatışmamazlığı var ki, yalnız yer dəyişmələrdən ibarətdir bu təyinatlar, yoxsa
bunun pərdəarxası bir məqamları var ki, biz bilmirik. Nəzərə alsaq ki, sizin də qeyd etdiyiniz kimi, bu təyin olunanlar da o dərəcədə də keyfiyyətli məmurlar deyil. Valla, təyinat məsələsi biraz fərqlidir. Niyə fərqlidir? Çünki biz bu karusel əməliyyatının illərlə şahidiyik də. Bu icra hakimiyyəti başçılarını Saatlıdan götür, Sabirabada qoy, Sabirabaddan götür, Goranboya at, Goranboydan götür, o tərəfə at. Bu, biz bu gülməcəyinin şahidi olmuşuq. Bu yaxınlarda adını da deyə bilmirəm mən onun. O Siraqəddin adlı bir adam var. O, Ruslan Nəsirlinin toyuna icazə verməyən adam mən. O adam həbs olunmalı idi, məsələn, ən azı. Ən azı bu millətin balalarının toyuna icazə verməyən adam bu millətdən deyil. Razısızmı məndən? Mənim balamın, mənim həmvətənimin, mənim soydaşımın toyuna, toy şənliyinə icazə verməyən başçı ermənidən betərdir. Erməniyə şükür onun yanında da, o Siraqəddinin, onun vidinin, fasonunun. Onu götürsən, oradan bura qoy. Bunun nə əhəmiyyəti var, bu nə idarə etmə ola bilər ki? Biz bunu illərlə biz bunu şahidiyik. Bu rakirovkadır da. Buradan götür sürüşdür yer dəyişmələ. Amma bu bu təyinatlar məsələsində, son təyinatlar məsələsində biz bir fərqli bir şeyləri gördük. Bir müddətdən əvvəl cavanlar bir qrup cavan təyin elədilər. O bir problem. Bu da bir problem. Onun nəyi problemdir? Bu cavanlar güya Harvardda oxuyublar, güya nə bilim, harada oxuyublar, nə eləyiblər. Bunların oxuduqları bunların başına deysin. Bunlar ölkənin nazirliklərini elə vəziyyətə salıblar ki. Bax, o Ramin Quluzadədir onlar. O Ramin Quluzadə rabitə nazirliyini darmadağın edib. Yəni, bu adam yalnız cavan qızlar işə götürür. O günlər mənə dedilər ki, beynəlxalq tədbirlərin birinə rabitə nazirliyindən 40 nəfərlik heyət gedib. 40-ı da cavan qızdır. Bu xəstədir bu. Bu normal deyil. Bunlar dövləti belə idarə edirlər. Kənd təsərrüfatı naziri. Bunun ən böyük uğuru nə oldu? Getdi bir quzunu götürdü, qucağını üzündən öpdü. Bədbəxt oğlu, bədbəxt. Kişi, siz kənd təsərrüfatı naziri mütləq qucağına quzu götürməlidir. Kənd təsərrüfatı nazirliyi qoyun deməkdir, quzu deməkdir. Bunlar innovativ, bunların idarə etmə anlayışı budur. Mən o zaman deyirdim, dəfələrlə, mən burada da kanal 13-də demişəm ki, bu adamlar medianı tanımır. Media bu adamları tanımır. Qardaş, medianı tanımayan, medianın tanımadığı adamların dövlət qulluqçusu ola bilməz. Vəssalam. Media adamı tanımalıdır. Adam medianı tanımalıdır. O zaman biz deyəndən sonra, bilmirəm, bəlkə də özləri fikirləşdilər. Bunlar yığdılar bu hökumətin bu KİVDF-dən pul alan qəzetlərinin redaktorlarını. Onlarla görüşdülər, filan. Onların hamısı getdi. Bəy tərifi yazdılar, filan nazir, Harvarddan gəlib. Bunun belə teli belədir, bunun toqqası belədir. Amma bu ortaya çıxdı ki, bu təzə nazirlərdən Azərbaycana bir şey olmasın. Keçdik bura, indi bizim indiki nazirlərə, indiki təyinatlara. Vilayət Eyvazov kifayət qədər peşəkar bir adamdır. Uzun illər Daxili İşlər Nazirliyində işləyib, dərhal da General Polkovnik rütbəsi verdilər. General Polkovnik rütbəsi verilən günün sabahsı bu adam Əli Kərimliyə güc göstərmək istədi. O siftəsində körladı. Və Daxili İşlər Naziri kimi, məsələ, çox uyğun bir adam ola bilər. Yəni, Vilayət Eyvazov uzun illərdir. Zatən nazirliyi idarə edən adam idi. Dövlət Təhlükəsizlik Xidmətinə Əli Nağıyev təyin olundu. Bu, oliqarxdır Əli Nağıyev. Böyük biznesmendir. Çox böyük pulları var. Bakı ətrafı bütün torpaqları onundur. Göz işlədikcə çəpərlər var. O, görürsünüz, Nardar Noxan Yazala girəndə yolun sağına baxın, soluna baxın. O, bütün uzun-uzun hektarlarla torpaqların çəpərləri Əli Nağıyevin. Konnektdir Əli Nağıyevindir, KTV deyirlər onundur, bilmirəm. Nəsə, böyük bir, çox böyük bir oliqarxdır, qardaşlarınla filanla böyük şirkətləri var. Amma peşəkar da çəkistir. Azərbaycan Dövlət Təhlükəsizliyi Xidmətində Milli Təhlükəsizlik Nazirliyi Sisteminin ən güclü çəkistlərindən biridir. Ola bilərmi? Uğurlu bir kadro ola bilər təbii ki. Amma bunlar Azərbaycana yeni bir şey vəd edir mi, zənn eləmirəm. Çünki bu qayqanı bərkitməkdir. Düzdür. O biri nazirləri, cavanları güya deyirlər ki, hakimiyyət daxilindəki başqa bir klan təyin eləmişdi. Bu adamların da təyinatı həmin o klanlara qarşı duran bir klanın təyinatıdır. Elə cavan quzu ilə həmdərd olan nazirdənsə, silahla həmdərd olan nazir daha, deyək ki, maraqlıdır hakimiyyət üçün. Amma bütün hallarda həm Vilayət Eyvazovun, həm də Əli Nağıyevin təyin olunması
və bu iki strateji güc nazirliyinin bu iki adama həvalə edilməsi bizi gələcəkdə bir gərgin günlərin gözləyəcəyindən xəbər verir. Çünki bu adamların ikisi də Şahindir, yəni ikisi də sərtlik yanlısıdır. 2003-cü ildə biz Vilayət Eyvazovu tanıyırıq, silah atan göyə olsa da və ən radikal banditizmin rəisi olan da Azərbaycan müxalifəyət onu yaxşı tanıyır. Əlin Aliyevi də eyni qaydadır. Eyni qaydadır, incidilmiş adamdır, illərdir Milli Təhlükəsizlik Nazirliyindən çıxarılmış adamdır, çox qüdrətli adamdır, çox peşəkar adamdır. Amma eyni zamanda Əlin Aliyev çox da sərt adamdır, şərləmələrin başında duran adamdır, şəxsən gördüyümüz Əvəz Zeynalının əməliyyatının torbasını tikan adamdır. Mənim işimdə 19 üzə duran olub, onun 13-ü Əlin Ağayevin şəxsi kadro, şəxsi agent, şəxsi agentlərindən istifadə edib insanları uzun illər həbsxanalara göndərən adamdır. Mən həbsxanada illərdir adamlar görmüşəm, böyük iş adamları, adamları həbs edib onun malını, mülkünü əlindən aldığı deyilən adamdır. Yəni, bu şeylərin hamısı mənim kitablarımda da var, o da çıxacaq. Amma eyni zamanda peşəkar adam. Bunlara yanlış demək olarmı? Bunlar təbii ki, idarə edəcəklər. Çox da güclü idarə edəcəklər. Vilayət Eyvazov Daxili İşlər Nazirliyinə hakimdir. Əlin Ağayevi də çox yaxın gələcəkdə Dövlət Təhlükəsizlik Xidmətinə hakim olacaq. Çünki peşəkardırlar. Amma mən o biri tərəfdən əndişəliyəm, o biri tərəfdən narahatam. Sabah mən küçəyə çıxanda ola bilər adamlar, o bir Süleyman Nemətov var, yer gəlmiş, onun da ulduzu parladı, Vilayət Eyvazovun dostudur. Məsələ, Süleyman Nemətov adamla danışmır ki, İsa Qəmbərə dedi, parmağını qıraram, Sabir Rüstəm xanını vurmaq istədi, mənə istədi vura dedimək ki, sən mən niyə vurursan, dedi, sən Sabir Rüstəm xanını yoxşuyursan. Dedim, Sabir Rüstəm xanını yoxşuyuram, dedi, sən mən döymərsən, dedi, döyərəm. Çünki belə bir anlayışın adamlardır, o adam general olacaq yaxın gələcəkdə. Süleyman Nemətov, yadınızda saxlayın. Azərbaycanın ən amansız, ən zalim, ən şiddət uygulayan, şiddət tətbiq edən adamlardan biridir. Vilayət Eyvazovuna çox yaxın dostudur, onun ulduzu parlayacaq. Demək istədiyim nədir? Biz bu ölkəni ya normal bir şəkildə islahatlarla, normal bir qaydada idarə eləməliyik, ya da bunlar, bu adamların gətirəcəyi şeylər budur. Mən Əlin Ağayevin adı gələndə qorxuram. Çünki o dəqiqə ağlama üzə duranlar gəlir, torbalar gəlir, bu boyda qüdrətli əlində silahlar, bu boyda imkanlar, bu boyda casus şəbəkəsi, ölkə başdan ayağa casus şəbəkəsinə çevrilib. Amma biz nə istəyirik? Biz istəyirik Azərbaycan rahatlasın. Biz istəyirik Azərbaycan Avropada da, dünyada da biraz üzümüz gülsün. Biz hamımız cavan-cavan adamlar, bizim hamımız qocalmışıq, saçlarımız ağarıb. Çünki biz hər an hardan nə gələcəyini bilməyən adamlar, Azərbaycanda 40 yaşında, 50 yaşında, 60 yaşında hər gün adamlar ölür. Ortalama bizim yaş həddi gör, haralara düşür. Yəni, bunun rahatlaması lazım. Buradan bir məmur övladının gedib orada 2,4 milyonluq saat gəzdirməsini bu Azərbaycanın 1 kilo ətə ehtiyacı olan adamları bilir axı, oxuyur axı, bunların ahı var axı. Adamlar övladlarını oxuda bilmirlər, təhsili 90% pullu eləyiblər. 655 balla tibb universitetinə girmək mümkün deyil. Sən bu kütləvi savadsızlıqla bu milləti hara aparırsan? Sənin o gün muzeyə gediblər uşaqlar. Güya ki, indi onu birinci dəfə sizdə deyirəm mən. Bugün onun proqramda da deyəcəm. Xalçaçılıq muzeyinə ayda bir dəfə ailə günü verirdilər. Ayda bir dəfə, şənbə günü, ailə günü eləyirlər ki, pulsuz uşaqlar gəlsin Xalçaçılıq muzeyinə. Dünən şənbə günü bizim uşaqlar gediblər ora. Həmin ailə günü də ortadan qaldırılıb. Təsəvvür edirsinizmi? 7 manatda bilet. Azərbaycan vətəndaşı öz övladını kinoya aparmalıdır. Teatr aparmalıdır, mədəni tədbirlər aparmalıdır, muzeylərə aparmalıdır. Ədəbsizlər, siz muzeylərə necə 7 manat eləyə bilərsiniz? Kino necə 8 manat ola bilər? Bir ailə ortalama, iki uşağını, ailəsini kinoya, tədbirlərə, mədəni tədbirlərə bir ay aparmaq 150 manat eləyir. Bu istihraq zəmbirinin içində olmalıdır. Mənim dövlətimin bu qədər milyardları gəlir. Mənim uşağım niyə getməməlidir? Deyək ki, muzeylərə. Ki, uşaqların təlim tərbiyəsi, mənəvi tərbiyəsi, kinoteatrlar anlayışı, dram teatrlar anlayışı dövlətin birbaşa vəzifəsi olmalı. Dövlət birbaşa vəzifəsi olmalı. Sovet hökumətinin vaxtını deyək. Siz bu ölkəni hansı həddə gətirirsiniz? Hələ
belə də məmurları təyin eləməklə bizə demək istəyirlər ki, qaykalar sıxılır, biraz ağırlı başlı olun, istəyirsiniz ölkədən çıxın, gedin, burada qalırsınızsa da bizim dediyimizdən oturun, durun. Yəni, bu dərəcədə, bilməm, bəlkə biraz geniş oldu, amma yeni təyinatlar bizə qarşıdakı günlərin asan olmayacağını xəbər verir. Əvəz bəy, Fuad Abbasov nəhayət ki, uzun sürən, belə deyəm, sündürməçilikdən sonra deportasiya olundu. Onun bu nümayişkaranı şəkildə həbsi və deportasiyasına sizin münasibətiniz və bir də soruşmaq istərdim ki, onun deportasiyasından sonra belə bir məsələ çıxır, sual çıxır ortalığa. Bundan sonra Rusiya telev kanallarında Azərbaycanın mövqeyini kim müdafiə edəcək? Fuad Abbasov məsələsi mənim üçün deməli, bir az qaranlıq məsələdir, açığı. Fuad Abbasov həbs olunanda və o cür həbs olunanda, qandalla, təhqiramiz şəkildə, belə xüsusi o dərddarlıqla aparılanda, mən ilk etiraz səsini ucaldanlardan biri mən oldum və canlı yayında da onu dedim, dövləti, İlham Əliyevi, aləmi qatdım bir-birinə və dedim, mütləq buna dövlət çapında, dövlət səviyyəsində, ən az xarici işlər nazirliyi səviyyəsində reaksiya bildirilməli. Deyəsən, o yöndə çıxış edən də ilk adam mən idim. Çünki sonra aparıcı məzən gələrdi ki, təbrik edirəm, Polat Bülbüloğlu reaksiya verir. Amma bu məsələnin belə bu qədər uzanması, bax, bu məsələnin bu həddə gəlməsi, bu Rusiyada azərbaycanlılarla erməni diasporalarının, Fuad Abbasovun həbsində birləşmələri, vəkillər məsələsi, vəkillər çox maraqlıdır. Yəni, vəkillərlə bunun arasında müəyyən dərəcədə deyək ki, informasiyasızlıq oldu, müəyyən fərqli fikirlər səsləndi. Deyəsən, o Elman Paşayev də bunun vəkilliyindən sonra Fuadın imtina elədi. Nəsə, bu məsələlər məndə o qədər belə aydınlıq, yəni beynimdə suallar var. Yəni, aydın deyil məndən ötürü. Bura gəlməsi, bura gələndə bu xüsusi olaraq dövlətə və hakimiyyətə təşəkkürlər olunması, və ondan sonra biraz dəli insan olmaya xatırlatdı ki, bir neçə gündən sonra mən mediyaya çıxacam, biraz yorğunam, bilmirəm nələr baş verir. Artıq Əflatun Amaşoğlu görüş də keçirdim. Çox maraqlı məqamdır ki, ona dövlət tərəfindən heç bir dəstək olmadığı anda o çıxır və açıqlama verir ki, mən dövlətə təşəkkür edirəm, səfirliyə təşəkkür edirəm və Azərbaycana gələndən sonra ilk görüşünü məhz Əflatun Amaşoğlu edir. Çox sağ olun. Bunu mən deməklə, mənim məlumatım yox idi. Bunu demədi. İndi siz mən deməklə, mənim beynimdəki suallarım və şübhələrin haqlı olduğunu dediniz mənə. Bilsiniz, Əflatun Amaşoğlu'na döyüşən jurnalistin işi yoxdur. Əflatun Amaşoğlu bu ölkədə müstəqil, milli, cəsur medianın qələmini qırmaqla görəvləndirilmiş bir adamdır. Mətbuat Şurası da dövlət mətbuat şurasıdır. Yəni, o mətbuat şurası deyil, dövlət mətbuat şurasıdır. İndi Fuad bəy onunla görüşüb, ola bilər ki, bildiyi bir şey var. Fuad biraz Rusiyadan gəlib, biraz Rusiyada Azərbaycan, bilirsiniz, xarici ölkələrdə olanda, mən də tələbə olmuşam da Ankarada, xarici ölkələrdə olanda adam vətənə bütün baxa bilir. Bütün, mən Ayaz Mütəllibovun üstündə dalaşmışdım, məsələ. Sürət Hüseynovun üstündə, Əbülfəz İlçibəyin üstündə, ki, olmaz, o mənim ölkəmin baş nazir olub Sürət Hüseynov, bilirsiniz, Pənah Hüseynin üstündə. Bu bir xaricdə olan adamın ölkəyə tam baxışıdır. Amma adam peşəkar jurnalist isə, adam Rusiyada verilişlərə çıxıbsa, Cihan Haber Agentliyinin Türkiyə üzrə rəhbəri olubsa, Azərbaycanın orada zəngin diasporasını bilirsə, tanıyırsa, adamın belə lüksü yoxdur. Ona görə də deyəndə ki, 2 gündən sonra, 3 gündən sonra mən mətbuat konferansında keçirəcəm. Yer gəlmişim, mən bir elan oxudum ki, mətbuat konferansı beynəlxalq mətbuat konferansında keçiriləcək, Beynəlxalq Mətbuat Mərkəzində Əli Həsənovun və bu gündə Əflatun Amaşovla görüşdürsə, Allah onu yolunu açıq eləsin. Mən çox istəyərdim ki, Fuad Abbasov canlı yayına çağırım, onunla bir söhbət eləyim, bir deyək ki, onunla nə baş verdiyini mən də soruşum. Amma baxaq görə irəlidəki zaman nə olacaq? Yəni, bu ilkin məsələlər, əslində mən şübhə də salmaq istəmirəm. Ola bilər ki, Fuad Abbasov Rusiyadakı fəaliyyətini də verdiyi imkanlarla bəlkə hakimiyyətin özü də maraqlı olub ki, biz haqlı olaraq dövləti və dövlət başçısını çağırmışdıq ki, Fuad Abbasova belə saygısızlıq, dövlətə saygısızlıqdır.
Amma hər halda bunlar bu müəmmaları götürmüş deyil. Məndə yekə bir neçə sual var. İnşallah Fuad bəy bu fəaliyyətinə başlasın. Görək nə eləyir, görək verdiyi mesajlar nədir? Biz qoskocaman Əli İnsanov 2 aya bu ölkədə sıfırlandı. Bir az iddialı çıxmasın, xətrinə dəyməsin. Mənim əlimə çox böyük hörmətim var. Sıfırlandı. Mən media işçilərini artıq cavab verməkdən yoruldum. Axırda deyim, qardaş, o Əli İnsanov, o onun evi, o onun işi. Anlata bilirəm, yəni hər adamın beynində bir dünya var. Hər adam qoca bir Azərbaycan hakimiyyətindən mübarizə halındadır. Bu adam mübarizəni elə aparır, məsələn. Yəni, mən istəmirəm ki, aqibəti, ovqatı bir jurnalist kimi Əli İnsanova bənzəməsin. Yəni, ictimai rəydə yoxdur. Sən adam çox rahatlıqla çıxarsan, ayda bir, iki ayda bir, bir müsahibə verərsən, o müsahibə də söz söhbətlərə səbəb olar, amma bir, iki, üç ardıcıl fəaliyyət yoxdursa, ardıcıl nə istədiyini bilən bir fəaliyyət yoxdursa, o fəaliyyət Azərbaycan xalqını aldatmaqdan başqa bir şey deyil. Ümid edirəm ki, Fuadın Rusiyadakı mübarizəsi eyni ilə burada davam edəcək. Prinsipial, cəsur, hakimiyyətə də müxalif, vicdanlı, heç bir jurnalist hakimiyyətin yanında ola bilməz. Vicdanlı, heç bir ziyalı hakimiyyətin yanında ola bilməz. Bütün tarix boyu, bütün vicdanlı jurnalistlər, vicdanlı qələm əhli, vicdanlı yazıçılar, vicdanlı ziyalılar bütün zamanlarda hakimiyyətə müxalifətdə olur. Bütün hakimiyyətlərə. Demokratik də, qeyri-demokratik də. Yəni, bu gerçək unudulmamalıdır. Mən demirəm, biz tüfəng alaq hökumətlə döyüşək. Yox. Biz sadəcə bir ziyalı mövqeyi kimi bu xalqın əzilənin tərəfində olmalıyıq. Əzilən hər zaman çoxluqdadır. Əzilən hər zaman azlıqdadır. Sən əzilənin yanında ol, hakimiyyət zaten bildiyini eləyəcək. Əvəz bəy, İkram Rəhimova hökm oxundu və ondan sonra Polad Aslanov DTX tərəfindən həbs olundu və kifayət qədər ağır ittiham irəli sürüldü ona qarşı. Onun ailəsinin iddialarına görə, o həbs olunub yazılarına görə və adlar da çəkir, prezident aparatı, dövlət təhlükəsizlik xidməti. Necə düşünürsünüz, nəyə görə jurnalistin yazısına görə ona bu qədər təzyiq olunur, ona cinayət işləri, hətta ağır cinayət işləri açılır bizim ölkədə? Valla biz Heydər Əliyevdən sonra, Heydər Əliyev dönəmindən sonra, İlham Əliyev dönəmində cəzaların çox ağır şəkildə sərtləşdirildiyini müşahidə edirik. Həmişə 147 ilə, 148 ilə mənasız bir iki ittihamlarla, maddələrlə adamlar 2 il, uzaqbaşı 3 il, 4 il həbsə məhkum edirdilər. Bunun da biri istintaqda məhkəmələrdə keçirdi, sonra da bir ildən sonra prezident əfv edirdi. Amma İlham Əliyev dönəmindən sonra elə düşünüldü ki, cəzaları ağır verəndə nəticə alacaqlar. Elə düşünüldü ki, yəni verin bunlara, bunlara dağıdın, ağırlandırın, 10 il verin, 15 il verin, belə filan. Məsələ, cərimələri 5 manat, 7 manat, 10 manat idi cərimələr. Cərimələr qaldırdılar, tutaq ki, 1000 manat, 2000 manat, 3000 manat, kimi belə fantastik bir rəqəmlərə. Bu sərtlik elə zənn elədilər ki, bu sərtliklə bu dövləti istədikləri kimi idarə edəcəklər, amma elə olmur. Elə olmur və jurnalistikada da elədir. Jurnalistika elə bir sahələrdəndir ki, siyasətdən və bütün ənənəvi, qeyri-ənənəvi peşələrdən fərqli olaraq jurnalistika heç bir zaman dayanmayan, ölməyən, heç bir zaman səngiməyən bir sahədir. Yəni, bugün təsəvvür edin ki, Azərbaycanda tanınmış kimlər gəldi, kimlər getdi bu ölkədə, hansı jurnalistlər getdi. Amma indi cavan bir uşaq, cavan bir uşaq, alır əlinə mobil telefonu, 2 dəqiqənin içində olaya çevrilə bilir. 2 dəqiqə, çünki ölkədə hər yer olaydı. Hər yer olaydı. Bu ölkədə bugün qəhrəman olmaq o qədər asan, o qədər rahat, o qədər gözəl, harın o qədər çoxdur ki, harın dövlət məmuru, harın polis rəisi, harın JEK müdürü, harın nazir, maşallah, harından bol. Jurnalist də əlini alır, jurnalist və harının birini göstərmək bəsdir. O ya bunu vuracaq, ya bunu şilləliyəcək, ya bunu tutturacaq, ya bunu həbs edəcək, adam olacaq qəhrəman və jurnalistika davam edəcək. İkram konkret halda, İkram Rəhimovla Polad Aslanov məsələsi tamam fərqli məsələlərdir. Mən həm İkramı, həm də Poladı müdafiə edirəm. Mən ümumiyyətlə, jurnalistə qarşı əməliyyat qurulduğu an mən jurnalist haqlı hesab edirəm. Jurnalistə əməliyyat qurulubsa, lap o jurnalist gedib pul alıb da haradansa. Birincisi, jurnalist pulu niyə alır? Üzr istəyirəm. Bu reket jurnalistikasının
bütün ağaları və baniləri prezident aparatında oturub. Bütün reket jurnalistikasını maliyyələşdirənlər və arxasında olanlar olardı. Əflatun Amaşovdur. Əflatun Amaşovun arxasında olan güclərdir, qüvvələrdir. Bunu keçdik bir tərəfə. Bu bizim uzun və əbədi mövzudur. Neçə ki, mətbuat şurası darmadağın olunmayıb, buraxılmayıb, kivdefi tamamilə dəyişməyib, mətbuatda islahatlar aparılmayıb, bu belə də qalacaq. Bu biz əbədi savaşdayıq. Yəni, darül sülh ilk İslamda var, darül hərb. Biz mətbuat şurasından, indiki mətbu anlayışla əbədi müharibədəyik. Konkret və köklü islahatlar olana gəlir. İkram Rəhimov da elə. İkram Rəhimov konkret prezident administrasiyasının rəhbərliyini tənqid edirdi. Konkret Əli Həsənovu tənqid edirdi. Əli Həsənovdan yazılan gün həbs olundu. Turan informasiya agentliyində həbs olundu. Və Turan informasiya agentliyinə girdi. Oradan çıxanda onun qapıda gözlədilər. Həbqət. Məni digər şeylər maraqlandırmır. Məni digər şeylər maraqlandırmır. Digər şeyləri dövlət və mətbuat şurası maraqlansın. Niyə bu peşəkar olmadı? Siz buna nə iş gördünüz ki, bu peşəkar olmadı? Nə vaxt bunun dərdinlə maraqlandınız? Deməli, siz dövlətin ayırdığı 2 milyonu basıb öz aranızda yiyəcəksiniz. Siz dövlətin ayırdığı paralardan müstəqil media heç də verməyəcəksiniz. Və deyəcəksiniz, işləməyin. Qardaş, el adamlar var, deyir, işləyirəm. Mən İkram Rəhimovun da, Poladın da vəkillərinlə danışdığım, bir çox vəkillərlə söhbət elərdim. Məsələn, Poladın işi sırf siyasi işdir. Sırf və Poladın döyülərək ilk gün təzyiq nəticəsində verdiyi ifadədən başqa ortada heç bir şey yoxdur. Məsələn, dövlət təhlükəsizliyi xidmətisən. Sən adamları öz keyfi qərarlarla həbs edə bilməzsən ki, sən jurnalisti 274-cü maddə ilə həbs edə bilməzsən ki, yəni Polada 274-cü maddə qoydular. Ömürlük sanksiyadır. Poladı biz tanıyırıq indi. Sıska bunu incitdilər, bu göndərdilər. Naxçıvana deyək ki, hərbi xidmətə, hərbi xidmətdən gələndən sonra da demirəm, mən nə İkramda, nə Poladda fəaliyyətlərinin gül kimi şəffaf olduğunu və mənim ona zamin durduğumu, mənim onları qeydçi, şərsiz müdafiə elədiyimi demirəm. Mən elə qələt eləmirəm. Amma mən deyirəm ki, siz jurnalisti tutubsunuz, 147 ilə, 148 ilə İkramı keçən dəfə keçən həbsində tutulub. Və İkram davamlı yazıb. İkram konkret dövlət məmurlarını yazıb, konkret media kuratorundan tənqid edib və İkram siz 182-ci maddə ilə tutursunuz. Və biləsiniz, bu maddələri heç bir zaman unutmasın Azərbaycanda əlinə qələm alan jurnalistlər. 311 rüşvət mənim maddəm. 182 hədə qorxu ilə tələb eləməklə pul. 178 İnsanların suyu etibarından istifadə edib, dələ duzluq eləmək. Bu maddələrin, hamısı siyasi maddələrdir. 311-ci maddə, hədə qorxu tətbiq edib, pul tələb eləmək. 182-ci maddə, hədə qorxu tətbiq edib, pul tələb eləmək. 178-ci maddə, dələ duzluq. Bunun hamısı siyasi maddələrdir. Azərbaycanda istənilən vətəndaşı, 147 ilə 148 ilə onsuz da bunlar jurnalist tuturlar. Bunlar jurnalist tuturlar. 311, 182, 178. Gözümüz, qulağımız o maddədə olsun. 178 varsa, 182 varsa, 311 varsa işin içində şər var, torba var. Mən 311-i qoymuşlar, özdə hamısın. Mən maddəm, təkcə mənim maddəm. Əli İnsanovla, Akif Çovdarovun ikisinin bir yerdə maddəsindən ağır idi. Məndə 311-in bütün bəndləri var idi. Çünki maddələri elə eləyiblər. İstənilən adam gələr burada götürərlər ki, sən vəzifəli şəxsən, sən buranın baş redaktorusan, bunlar bizi qara siyahlara salanda heç bizə vəzifəli şəxs demirlər. Bunlar bizə imtiyaz verəndə heç bizə vəzifəli şəxs demirlər. Amma bunlar bizi qara gün olub tutanda, bizə 10 il yükləmək lazım olanda biz olduq vəzifəli şəxs. Mən haradan vəzifəli şəxs olurum, ha kişi? Mənim dövlət büdcəsindən nə əlaqəm var? Vəzifəli şəxs dövlət büdcəsindən əlaqəli olan şəxslərə deyilir. Sərəncam verici, icra edici funksiyası olan və təsiri olan məmurlara verilir. Və bu, korrupsiya qarşı mübariz cinayətlərə aiddir bu şeylər. Ona görə bu İkramın maddəsi 182-dir. Hər qorxu tətbiq edib pul alma. Ondan sonra da bir axmaq bir şey yaymışdılar, nə bilim, toyuq, cücə. Sonra da mən o Mətbuat Şurasının rəhbərliyindən biri mənə canlı yayında etiraz eləyir. Mən gəldim, qulasım, gördüm, orada elə bir şey yoxdur. Yəni, heç bir şey yoxdur. Polad da 12.
Yəni, təbii ki, bunların hamısı bir zamanlar azadlığa çıxacaqlar, bir zamanlar deyək ki, öz haqlarını alacaqlar. Polad da çox israrlı və inatkar oğlandı. Deyək, İkram da çox inatkar oğlandı. O çıxıb yenə öz vəzifələrini davam edəcək, amma dövlət bu şeylərdən artıq əlini çəkməlidir. Bir balaca fəallaşan adamı İranın agenti, Türkiyənin agenti, o biri bu biri agent kimi şey eləmək olmaz. Yəni, bizim zaten jurnalistikanın bəxti o mənada yoxdur. Biz Rauf Milqədirovu Türkiyədən tutdular, gətirdilər. Şey, Fikrət Hüseynlini Ukraynada tutmuşdular. Əfqan Muxtarını Rusiyadan tutdular, gətirdilər. Deməli, Azərbaycan dövlətinin bircə dənə hər şeyi qoyublar, bircə dənə vuruşduqları şey Azərbaycan jurnalistikasıdır. Siz bu jurnalistikada nə istəyirsiniz? Mən sizə deyim ki, nə Polad məsələ, nə də İkram heç o dərəcədə də peşəkar medianın nümayəndələri deyildir. Amma başqa bir sual var. Mənim peşəkar olmağım üçün siz nə edirsiniz dövlət? Dedim bayaqları, sizin adınızı çəkib, əslində mən sizi təbliğ eləmək istəyirəm, amma bu şey olmasın, sizi hədəf də olmayasınız. Amma 335 min abunəsi olan Kanal 13 ölkənin ən tanınmış kanallarından birinin şəraiti budur. Sən nə mətbuatdan danışırsan? Hələ bu kanal da nə qırmızı xətləri tanıyır, hökuməti bilir, dövləti bilir, birincini bilir, ikincini bilir. Mənim müşahidələrim budur. Siz hansı haqla bir dənə otaqda, bir dənə otaqda ki, istənilən zamanda isti olanda, hələ bugün şükür biraz hava soyuq idi. İsti olanda istidən, soyuq olanda soyuqdan üşüyən bir kollektiv. Siz nə üzlə deyirsiniz ki, bizdə hələ mətbuat var, hələ bizdə media var. Siz o pulları kimlərə yedirdiniz? Nə qədər doların tirajları? Çağın görə bir tirajlarına baxaq da, bu YouTube-da, internetdə ki, bir şeyi gizlətmək mümkündür da. Ola ki, zorla abunə elətdirmək mümkün deyil. Bu ölkə topdan dəyişməlidir. Siz hansı naziri gətirin, qoyursunuzsa qoyun. Stalindən qüdrətli olmayacaqsınız ki. Səddam Hüseynin xəçli üçün seyfində 700 milyon dollar pul var idi. Xəçli üçün, heç bir hesaba girməyən seyfində 700 milyon dollar pul olur. Siz hansından güclü, hansından qüdrətli olacaqsınız ki? Qəddafi Avropanın bütün prezidentlərini satın alırdı. Gəlib az qala Sarkozi, Fransanın prezidenti Qəddafinin çadırında az qala köbə yatırdı. Siz kimdən güclü olacaqsınız ki? Bu milləti sevmək, bu milləti irəli aparmaq, bu millətin mediasını inkişaf elətdirməkdən başqa nə hakimiyyətin, nə də bizim yolumuz yoxdur. Əviz bəy, təşəkkür edirəm vaxt ayırıb sualımıza həqiqətən ətraflı cavab verdiniz. Çox sağ olun, mən təşəkkür edirəm. Sizə uğurlar. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Xural.com saytının baş redaktoru Əvəz Zeynalı idi. Sağ olun, salamat qalın.